Azərbaycan prezidenti İlham Əliyevin Vətən müharibəsi zamanı BBC-yə verdiyi müsahibə 3 milyon baxışı ötüb. İndi yedək Azərbaycanda heç bir məqalə, açıqlama, müsahibə, çıxış beynəlxalq arenada bu qədər izlənilməyib. BBC-nin Twitter platformasında yayımlanan müsahibəyə Azərbaycanı onun prezidentini ölkəmizin haqlı mübarizəsini dəstəkləyən kifayət qədər rəy də yazılıb. Prezident İlham Əliyev BBC-yə müsahibəni Şuşanın işğaldan azad edilməsindən bir gün sonra, Noyabrın 9-da vermişdi. Həmin vaxt Azərbaycan ordusu inamla irəliləyir, Ermənistan isə kapitulyə sözü üçün yollar axtarırdı. Ermənistanın baş naziri Nikol Paşinyanın qəfl liderlərinə yalvarış dolu zəngləri fonunda ayrı-ayrılıqda ölkələrin media qurumlarının təmsilçiləri qərəzli suallarla Azərbaycan lideri ilə müsahibə gəlirdilər. Prezidentin hər müsahibəsi təkcə sual-cavab deyildi. İlham Əliyev əksər hallarda qərəzsiz jurnalistləri susturmalı olurdu. Çünki İlham Əliyev həm haqlı, həm də güclü tərəf idi və istənilən halda hər müsahibəyə 1-0 hesabı ilə öndə başlayırdı. BBC əməkdaşı ilə söhbət də müharibə dövründə xarici media orqanlarına 30-dan çox müsahibə verən dövlət başçısının növbəti master klassı idi. Onların Azərbaycanda insanların eşitdiyi, lakin malik olmadığı bütün insan hüquqları olacaq mı? Onların tamamilə azad mediyası olacaq mı? Onların səsini qaldırmağa icazəsi olan müxalifəti olacaq mı? Onlar burda Azərbaycanda insanların malik olmadığı şeylərə malik olacaq mı? Siz hesab edirsiniz ki, insanların bu haqqları yoxdur. Nəyə görə siz Azərbaycanda insanların azad mediaya və müxalifətə malik olmadığını düşünürsüz? Çünki mənə bu barədə müstəqil mənbələrdən məlumat veriblər. Hansı müstəqil mənbələrdən? Bir çox müstəqil mənbələrdən. Deyilmən. Hansılardır? Əlbəttə ki, mən onların adlarını çəkə bilmərəm. Əgər siz onların adlarını deyə bilmirsinizsə, bu o deməkdir ki, siz bir hekayə uydurursunuz. Siz deyirsiniz ki, media dövlət nəzarəti altında deyil. Xeyr, əsla yox. Fəl azad müxalif media var. Əlbəttə ki. Mən bunu harda görə bilərəm? Siz bunu internetdə görə bilərsiniz. Siz bunu hər yerdə görə bilərsiniz. Burda müxalifətin olmasına icazə varmı? Bəli, icazə var. Qeyri-hökumət təşkilatları təqiblərə məruz qalır. Jurnalistlər təqiblərə məruz qalır. Xeyr, əsla. Tənqidçilər həbsxanadadır. Xeyr, əsla. Bunların heç biri həqiqət deyil. Tamamilə feyktir tamamilə bizim azad mediyamız var. Bizim azad internetimiz var. İndi hərbi vəziyyətə görə bizim bəzi məhdudiyyətlərimiz var, lakin əvvəllər heç bir məhdudiyyət yox idi. Azərbaycanda internet istifadəçilərinin sayı 80%-dən çoxdur. Siz internetin azad olduğu, senzuranın olmadığı və 80% internet istifadəçilərinin olduğu bir ölkədə medianın mətbuatlaşdırılmasını təsərrüfinizə gətirə bilərsiniz. Bizim Facebook-da minonlarla insanımız var. Bizdə azad median olmadığını necə deyə bilərsiniz? Bu yenə də qərəzli yanaşmadır. Bu qərb auditoriyasında Azərbaycan haqqında bir fikir formalaşdırmaq cəhdidir. Bizim müxalifətimiz var. Bizim qeyri-hökumət təşkilatlarımız var. Bizdə azad siyasi fəaliyyət var. Bizdə azad media var. Bizdə söz azadlığı var. Əgər siz bu sualı qaldırdınızsa, mən də sizə bir sual verə bilərəmmi? Siz cənab Assange-la baş verənləri necə qiymətləndirirsiniz? Bu sizin ölkədə azad mətbuatın təzahürüdür. Biz burada mənim ölkəmi müzakirə etmək üçün deyilik. Xeyr, gəl müzakirə edək. Gəl müzakirə edək. Yox, prezident Əliyev. Ermənilərin burada azad mətbuatın olmayacağı ilə bağlı məni ittiham etməyə həvəsənə. Gəlin Assange barədə danışaq. Bağışlayın, o Ekvador səfirliyində neçil keçirdi və nəyə görə indi hardadır? Jurnalist fəaliyyətinə görə siz həmin şəxsi girov saxladınız. Əslində mənəvi və fiziki olaraq onu öldürdünüz. Bunu siz etmisiniz. Biz yox. İndi o həbsxanadadır. Siz bu işlərlə məşgul olduğunuz halda sizin azad mətbuat haqqına danışmağa mənəvi haqqınız yoxdur. Münaqişəyə qayıdaraq. Bəli, yaxşı olardı, münaqişə qaydasınız, çünki bu sizin xoşunuza gəlmir. Sizin xoşunuza yalnız ittiham etmək, hücum etmək gəlir. Amma güzgüyə baxın. Mən dəfələrlə demişəm, buraya gəlməmişdən və bizə mühazirə oxumaqdan əvvəl baxın, siz sualınızla mənə ittiham edirsiniz. Bu sual deyil, bu ittihamdır. Siz prokuror kimi danışırsınız. Niyə? Əgər siz bu qədər demokratik və obyektivsinizsə, nəyə görə Assange həbsxanasında saxlayırsınız? Nə üçün? Siz onu jurnalist fəaliyyətinə görə həbsxanada saxlayırsınız. Journalistic <laughs> activity. Mən onu həbsxanada saxlamıram, Prezident Əliyev. Bu sizin xoşunuza gəlmir. Bu xoşa gəlmək məsələsi deyil. Siz buna öyrəşməmisiniz. Bu bizim müsahibənin mövzusu deyil. Çünki siz ancaq hücum etməyə adət etmişsiniz. Bu bizim müsahibənin mövzusu deyil. Bu müsahibənin mövzusu deyil, amma siz bunu qaldırırsınız. Siz bu məsələni qaldırdınız. Xeyr, siz qaldırdınız. Siz asanş məsələsini qeyd etdiniz. Siz dediniz ki, Əgər ölkənizdə azad media yoxdursa, Ermənistan müxalifəti sizin ölkədə necə yaşaya bilərlər? Bu sizin sözlərinizdir. İttihamdır. Qeydədək Azərbaycan prezidenti Ali Baş Komandan İlham Əliyev 44 günlük müharibə dövründə təkçi ordumuzun uğurlu əks hümlə əməliyatına rəhbərlik etmişdi, həm də diplomatiya, informasiya cəbhəsində döyüşürdü. Dövlət başçısı sentyabrın 29-dən başlayaraq müxtəlif ölkələrin media orqanlarına müsahibələr verib. Bu müsahibələrin coğrafiyası da kifayət qədər genişdir. Amerika Birləşmiş Ştatları, Rusiya, Pontiya, Avropa ölkələri, Ərəb ölkələri, Türkiyə və s.